topu Sumqayıt. Qarşılaşmanın 41-ci dəqiqəsində hesabı 2-0 çatdırır. Bayır Agoli topada, agoli yaxşı keçdi Teyloro. Agoli ötürməsi Cəmil Meydanı istiqamətində başlanır. Cəmil Aldadıcı bir hərəkət fikir verir. Adətən sol ayağı ilə qapı qarşısına ötürməli edən Agoli bu dəfə sağ ayağı ilə son dərəcə dəqiq ötürməli. Amma müdafiə mərkəz müdafiəçilərini qapı qarşısına. Dolay topada sərk edir. Mədətov oynadı. Qarabağın cümarı devam edir. Mahir Mədətov, Mədətov keçdir. Teyloro'nun ağır ötürmə Cəmil Meydanı. Kapıya Cəmil Meydanı. Diyekto jestlerinden bunu başa düştük ki tez sayıda farklı kasasında Mahir Demir Bütenli bunu görünce cevap taktı. Bakımdan sonra ise meydanı görmek. Çok önemli bir derme meydan taktı. Tamam ve meydanı gördük. Və 2-0 oldu hesab. Bir daha baxaq, o zərbənin qarşısını almaq ola bilər. Və Ferreira burada özünü topa çatdıra bilmədi. Rəqiblərindən Norveç və mənə bax, indi hesabı əbəlləşdirə bilər. Pedro Henrique hesabı. Jesse Chacon ötürməsindən sonra topu tutmağa çalışarkən. Almeyda və 2-1 Qarabağ ikinci topu Sumqayıt.
Adamsı gözlüyor. Yani Quintana, Dinon Don Fırat'ta, Richard Almeida, sol tarafta top isteyen var. Almeida, sabah Maksim Medvedev. Bir daha rica edeceğim reis sorunu.